Hamıya salam, mən Güləm Yoxra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün qış üçün göy pomidor salatı hazırlayacağam. Bunun üçün mən burada götürmüşəm 4 kilo göy pomidor, 3 kilo qırmızılı, yaşıllı şirin biber, yarım kilo yer kökü, yarım kilo baş soğan, 2 baş sarımsaq, zövqə görə duz, şəkər tozu, kələm, 9 vazlik uksuz, 1 stəkan duru yağ və göy bizə lazım olacaq. Mən bugün quru göydən istifadə edəcəm. Siz istəsəniz təbii göy qata bilərsiniz. Ukrop və cəfəridən istifadə edəcəm. İndi isə keçək hazırlama qaydasına. Artıq mən bütün tərəvəzləri bu şəkildə doğradım və 2 xörək qaşığı şəkər tozu əlavə edirik. 1 stəkan duru yağ. Göy göyərti, sevdiyiniz göylərdən. Təbii göy olsa lap gözəl olar. Və 3 xörək qaşığı duz. 9%-lik 2 xörək qaşığı uksuz. Əlavə edib, əlimizlə və yaxud da qaşıqla yaxşı-yaxşı qarışdırırıq. Mənim üçün əldən rahatdır, onun üçün də əlimlə qarışdırıram. Və kənarda 30 dəqiqə saxlayırıq. Artıq 30 dəqiqə keçdi, görürsünüzsə soku necə də çıxıbdır tərəvəzlərin. İndi isə əlimizlə suyunu sızaraq bankalara doldururuq. Artıq mən salatları bankalara doldurdum, suyunu sızaraq. İndi isə onun suyunu üzərindən əlavə edirik bankaların. Yəni atmırıq. Əvvəlcədən qazın üzərində qaynanmış suyun üzərinə dəsmal qoyaraq bankanı asta-asta qazana qoyuruq. Qapağını örtmürük, sadəcə üzərinə qoyaraq 40-50 dəqiqə qaynadırıq. Sonra da yaxşı-yaxşı ağzını bağlayıb, dəsmalla örtərək azışa qoyuruq. Budur artıq bizim qış üçün çox ləzzətli göy pomidor salatımız da hazırdır. Yeməklərin yanında, əsasda sulu yeməklərin yanında çox ləzzətdən gedir. Sizə də məsləhət görürəm, hazırlayın, indən hazırlayın, hər kəsə nuş olsun. Əgər bu videonu bəyəndinizsə, kanalıma mütləq abunə olmağı unutmayın. Kanalımda çox elə bir cürbəcür reseplər var, əsasda qış tədarükünə aid. Asan, büdcə uyğun yeməklər paylaşıram. Əlbəttə ki, arada vloglar da paylaşıram. İzlədiyiniz üçün təşəkkür, sağ olun, sağlıqla qalın.